musiqisinin təbliğinə həsr edənləri xalqı heç vaxt yaddan çıxartmaz, unutmur. İllər ötdükcə bu qəbilədən olan insanların xatirəsi daha böyük hörmət və ehtiramla yad edilir. Azərbaycan muğam sənətinin klassik musiqi nümunələrinin gözəl bilicisi, özünə məxsus ifa tərzi ilə seçilən milli musiqi xəzinəmizin zənginləşməsində misilsiz xidmətləri olan Xan Şunski də belə sənətkarlardandır. 1901-ci il avqustun 20-sində Şuşa şəhərində dünyaya göz açan sənətkar adını milli musiqimizə qızıl hərflərlə yazdırmağı bacardı. Xan ləqəbinin tarixçəsinə görə İsfəndiyar ustadı Seygah İslam kimi tanınan İslam Abdullayevlə birgə Ağdamın Novruzlu kəndində bir məclisdəymiş. Gəlin bu tarixçəni ustadın öz dilindən eşidək. Narızlı kəndində 18-ci il olardı, bizi gəldilər, toy apardılar. Gördük qramofon var, toy yiyatından soruşdu, burada kimi plastinkaları var. Dedi ki, şabbarın seyidin, dedi Əbləsən xanı, İranın birinci oxuyanı. Əbləsən xanın plastinkasını qoydu, oxudu. Oxuyandan mən çox diqqətlə buna baxdım. Cəmaat da gördüm, mən özümdən düşmüşəm. Mənə dedilər ki, sən deyil oxuya bilərsən, İsfəndiyar. Dedim, oxuyarım, plastinkanı bir də qoxdular. Dedilər ki, İranın Əbləsən xanıdır, bu da Azərbaycanın adını qoyduq xan. Hamı bir yerdə əl vurdular, qəbul elədilər xanları. 1920-ci illərdə Xan Şunski Bakıya gələrək öz fəaliyyətini genişləndirir. Xanəndənin repertuarında muğamlarla yanaşı xalq mahnıları və təsniflər də yer alıb. Çox vaxt xalq mahnıları kimi təqdim olunan bir sıra mahnıların müəllifi də Xan Şunskidir. Şuşanın dağları mahnısının musiqisi ilə yanaşı sözləri də xana məxsusdur. Bu mahnıların hamısı bədahətə yaranıb. Musiqi tariximizdə ilk duet də böyük sənətkarın adı ilə bağlıdır. Şövkət Ələkbərova ilə Xan Şunskinin ifasında lentə alınan Yaylıq adlı duet bu gündə maraqla dinlənilir. Heç bilmirəm hanı sadın, sən də düzəyin yaylıqdın. Yaylıq sağlar, babalam ayrılıb, yer yaşın gözəl olan yer yaylıqdın. Mən də Onu da qeyd edək ki, Xan Şunski Üzeyir Həcibəyevdən başqa heç bir bəstəkarın yaradıcılığına müraciət etməyib. Xan Şunski 35 il evlatsız qalsa da həyat yoldaşından ayrılmır. Lakin həyat yoldaşının təkidi ilə sonradan evlənməyə razılıq verən xanım 57 yaşında ilk evladı dünyaya gəlir və daha sonralar 3 qız və 1 oğul atası olur. İsfəndiyar Cavanşirov gənclikdə ona verilən xan adının məsuliyyətini ömrünün sonuna dək daşıyıb, Azərbaycan muğamının həqiqi xanı olub. Azərbaycan musiqi tarixinin əvəz olunmaz qarifeyi Xan Şunskinin səsinin yadigarı kimi günümüzə onun cəmi 240 dəqiqəlik lent yazısı gəlib çatıb. Xan Şunski 1979-cu ildə vəfat edib və Bakı şəhərindəki 2-ci fəxri xiyabanda dəfn edilib. Qərinələr ötəcək. Lakin Xan Şunski sənətinə olan məhəbbət heç vaxt tükənməyəcək. Ona görə ki, bu sevginin mayasında, ruhunda Azərbaycanın heç vaxt təravətini itirməyən əbədi və əzəli muğamları dayanır.